Mənim səndən uzaqlarda yamandır halım. Necəsən? Özgəsinə qismət olan cahi cəlalım. Necəsən? Yalana döndü gerçəyim. Ay gözəlim, ay göyçəyim. Çəmənim, gülüm, çiçəyim, pətəyim, balım, necəsən? Daşam yolun üstə bitən, nəsirdi anlamaz yetən. Gözü könlü dildül ötən, dilləri lalım, necəsən? Zərzibam, ləlim, gövhərim, yağud, yəmən, simuzərim. Barmaqları bəxtəvərim, başı bəlalım, necəsən? Üzüm dönməz mənə sarı, yarı, öz ömründən yarı. İbrahimin sitəmkarı, necəsən zalım, necəsən?